Qardaşımın arzusu Qarabağı geri qaytarmaq idi. Bunun üçün son damla qanından belə keçdi. Oxu azın məlumatına görə bunu dəfn mərasimində şəhid general mayor Polad Həşimovun qardaşı İlham Həşimov bildirib. Azərbaycan tarixində ilk səngərdə əsgərlə bir şəhid olan generaldır. Çalışaq ki, onun qanını yerdə qoymayaq. O qeyd edib. Allah rəhmət eləsin.